Salam dəyərli izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Tamin Yen Bankı Test Bankından şəxsiyyətin inşası və formalaşması mövzusuna aid test tapşırıqlarının izahını verəcəm. Keçək birinci sualımızdan izaha. Sualın şərtində deyir: Uyğunluğu müəyyən edin. Uyğunluq deyir: Ənənələr də ayağa qalxma dövrü, əxlaqi dəyərlərin olmadığı dövr, özünə yönəlmə mərhələsi. Gəl uyğunlaşdıraq. Uşaq bu mərhələdə nəyin doğru, nəyin yanlış olduğunu dərk etmir. Nəyin doğru, nəyin yanlış olduğunu dərk etmirsə, bu hələ hiss hərəkətidir. Yəni əxlaqi dəyərləri olmadığı dövrdür. 2A Uşaq özünün və digər qrupların maraqlarını arıd edə bilər, lakin hər hansı bir qaydaya əməl etmək barədə özünə əziyyət vermir. Özünə əziyyət verməyən elə özünə yönəlmədə olacaq. Bu da bir növ e, Jean Piaget-in ilkin əməlsinə uyğun gəlir, ilkin əməl mərhələsində. Sonra C-yə baxaq. Uşaqlar qaydalara əməl etməyə çalışırlar. Çünki etməsələri onları pis nəticələrin gözlədiyini bilirlər. Aha, artıq bilirlər. Bunlar ənəllərlə ayaqlaşırlar. Birə C. Bu məsələ yeniyetməlik dövründə baş verir və burada da uşaqlar emosiyaların təsiri altındadılar və məntiq də hərəkətdə bilmirlər. Yeniyetməlik dövrü deyirsə, hansıdır bu? Qeyrrasional şuur dövrü də bu götürmürük lazım deyil. Burada fərid öz məntiqi ilə hərəkət edir. Bu da rasionaldır, bu da bizə lazımdır. Deməli C, A, B C, A, B. Cavab oldu C variantı. Bir də cavab C variantı azmənlər. Növbəti. Klaster tamamlan. Qeyrəsional şuur dövrü. Bu mərhələdə yeniyetməlik dövründə baş verir və bura da uşaqlar emosiyaların təsiri altında olurlar. Bəli. Uşaqlar qaydalara əməl etməyə çalışırlar, çünki yetməslər onlar pis nəticələrin gözlədiyini bilirlər. Ənələrlə ayaqlaşmalıdır uşaq özünü və digər qrupların maraqlarını nəzərdə tuta bilir, lakin hər hansı bir qaydaya əməl etməkdə özünə əziyyət vermir. Bu da özünə yönəlmə mərhələsidir. Özünə yönəlmə ümumi dillə ancaq deyir ki, əsas özünə eqdosentrizm bir növ. Özünə əziyyət vermir. Uşaq bu mərhələdə nəyin doğru, nəyin yanlış olduğunu dərk etmir, bu hissiy hərəkətdir, yəni əxlaqi dəyərlərin olmadığı dövür. Burada Fərat öz mantiqi ilə hərəkət edir. Öz mantiqi ilə hərəkət edirsə, bu rasionall şuur dövrü lazımdır bizə, bizdən qeyrrasionalı istəyir. 12 yaşından yuxarı uşaqlara xas olan xüsusiyyətlərdən biri də odur ki, onlar məntiqdə hərəkət edə bilmirlər. Bəli, emosiyaların təsiri altında onlar məntiqdə hərəkət edə bilmirlər. Ona görə bu dövrə deyirlər də qeyrrasional şuur dövrü. E, yəni bunlar məntiqdə hərəkət edə bilmirlər, rasionall hərəkət edə bilmirlər. Belə İctəya cavab olacaq E variantı qeyracunla aid olan. 3 sual işarəsinə uyğun olan cavabı müəyyənləşdirin. Uyğun olan deyir. Uşaq bu mərhələdə nəyin doğru, nəyin yanlış olduğunu dərk etmir. Avtomatik artıq bildik. Əxlaqi dəyərlərin olmadığı deyil. Bütün hərəkətlər fiziki hərəkətləri fiziki ehtiyaclarını ödəməsi üçündür. Dünyanı ölsüz və hərəkətlər çərsəsinə qavraya bilir. Boyaqlarda qeyd etdim. Jean Piagetin hissə-hərəkət mərhələsinə uyğun gəlir. E, bu əxlaqi dəyərlərin olmadığı deyil üstü olacaq əxlaqı deyilənin olmadığı dövrdür. Nə yanlış, nə də doğru dediyi. Cavab olacaq C variantı. Sonra 4. Cədvəllə əsasən uyğunluğu müəyyənləndir. Doğru alta doğru, yanlış alta yanlış götürməli. Yaxı çatışmir. Hah. Şəxsiyyətin davranışı biologik təsir və istiqnaqlardan asılı olur. Biososial konsepsiya. Bu bu yanlışdır. Tə, e, davranışı biologik təsir və O bu biologik konsepsiyadır. Biososial yazıç bu yanlışdır. Biz uyğunluq deyil də doğrultu doğrum götürməliyik. İnsanın biologik varlıq olduğunu qəbul etməklə yanaşı, ünsiyyətdə olduğu sosial qrupların təsiri ilə tədricən sosiallaşması fikrini də müdafiə edirlər. E, sosial konsepsiya, bəli. Qeyd etmişdik, tədricən sosiallaşmasın deyən sosial konsepsiyada iki doğruyu götürək. Bioloji konsepsiya tərəfdarları insanın mühiti təhsillə dəyişməsi fikrini müdafiə edirlər. Xeyr, bioloji deyir ki, elə hər birisi yunopelə bir demdə genetik olaraq insan özü ilə gətirir. Bioloji belə deyir. Mühitin təsiri ilə dəyişməsin qeyd edilmir. Mühitin təsiri ilə dəyişməsi sosialda ola bilər. Ona görə 3 üç yanlışdır, 3-ü götürdük. 2 3 cavab elə A variantı olacaq. Bunlar çünki yadımıza saxlayın ki, biologik konsepsiyanın nümayəndələri mühit təsiri falan belə söhbət etmirlər. Bunlar üçün ancaq deyək ki, insan anadonda bütün davranışını özü ilə gətirir, yəni bütün xüsusiyyətlər. Dördə baxaq. Müəyyən keyfiyyət və xüsusiyyətlər valideynlərdən uşaqlara irsən keçir. Təbiət mühitə uyğun gələ bilər bu, bəli. Təbiət mühit, ailə mühiti eyni zamanda. Yanlış olan 3 oldu, doğrunun altında doğru 2 oldu. A23 Sonra 5-ci sual. Şəxsiyyətin formalaşdırılması zamanı hansı strategiyanın istifadəsi tövsiyə olunmur? Olunmur deyir. Yaxşı vərdişlər formalaşdırmaq. Bəli, vardı bu. İradə gücü formalaşdırmaq var. Rəqabət mühiti formalaşdırmaq? E, xeyr, müəllimlər. Ümumiyyətlə kurikulumla yadanlaşdı bu rəqabət nə mənada? Çünki deyirlər sinifdə təhsil mühitində rəqabət formalaşdırmaq düzgün deyil. Bu rəqabət artıq bəzi problemlərə səbəb ola bilər. Onun üçün yanlış olan budur artıq. 3 C. Şəxsiyyət inkişafında belə bir anlayış yoxdur. Mükafatlandırma və münfi nəticələr yüksək ideallara sahib olma hər birisi var. Doğru olan 3, yəni doğru cavabı seçin deyir, 3-ü seçdik. Rəqabət anlayışı yoxdur dediyimiz kimi. Xarakter formalaşmasının keçici mərhələləri arıcılıqla düşün yazıb. E, xarakter formalaşmasının keçici mərhələləri arıcılıqla düzün. Görək indi hansılardır? 1-ci nə gəlir? Əxlaqi dəyərlərin olmadığı dövr. Yəni beşgəlinə qırağıda özüm üçün yazaq. 5. Sonra nə gəlir? Özünə yönəlmə, yəni ilk nəməl. Hissəyəki gəlir, sonra ilk nəmə özünə yönəlmə. Daha sonra ənənlərlə ayağa qalxma dövrü, yəni 4. Sonra kərrasional 3 daha sonra rasionl 1 5224 30 52431 deyildi 52431 görək hardadır bu e variantındadır desə növbətə 7-ci sual Dərsə olan şagirdlərdən hansı introvert şəxsiyyətə malikdir? Daha çox müzakirə zamanı yeni fikirlər formalaşdırır və ya mövzunu daha yaxşı anlayırlar. Müzakirə zamanı deyirsə bu introvertin işi deyil. Ümumiyyətlə introvert ekstravert şagirdlərlə bağlı məlumat izah vardı kanalda. Introvertlər bir növ təkliklə sevənlərdir və bunlar öz şəxsi subyektiv fikirlərinə əsaslanırlar. Daha çox, yəni daxili fikirləri bunlardan daha əhəmiyyətlidir. Daxili şərtlər daha əhəmiyyətlidir. Ekstrovertdə isə tam əksinə xarizədən gələn e, fikirlərə, təsirlərə daha çox önəm verirlər. Çox danışmayacağam. Dəyiyim ki, bu kanalda vardı. Oradan keçsə də bura hal şəklində izləyə bilərsiniz. Hə, müzakirə olursa, bu ekstrovertdə olmaz. Subyektiv fikirlərin əsasən qərar verir, diqqət mərkəzində olmalı sevər. Baxın, artıq bu ikinci hissədə biz bilirik ki, söhbət gedir ekstrovertdən. Introvert diqqət mərkəzini istəmir. Diqqət mərkəzində olmağı sevən ekstravert. Müəyyən konsepsiya haqqında nəticə çıxarmaq üçün bir çox məlumatlar arasında əlaqədar olur. Hə. Bu olar. Çünki introvertlər cavab C-dir. Introvertlər sürətli qərar çıxarmır. Tez bir zamanda qərar vermir. Bunlar düşünür. Bunlar nəticə çıxarmaq üçün bir çox məlumatlar arasında əlaqələri qurur. Ona görə cavab C olacaq. Çünki dərin düşünənlərdir introvertlər yə bahata çox təkliddə yeni mövzundur. Daha yaxşı anlayır və tez-tez fikirlərini dəyişə bilər. Baxın, yenə ikinci hissə bizə deyir artıq cavabı. Tez-tez fikri dəyişən ekstravert çıxdı. Əldə etdiyi müxtəlif informasiyalar arasında tez bir zamanda əlaqədar. Tez bir zamanda, sürətli şəkildə əlaqələr quran ekstravertdir. Amma bir çox məlumat arasında əlaqə quran, nəticələr çıxarmaq üçün bunları deyəndə artıq introvert. Tez bir zamanda olmasa ha. Tez bir zamanda olsa ekstravertdir. Yox, artıq yəni özünə rahat çəkildiyirsə bunu bu introvert olur. 7C. 8. Şəxsiyyət şəxsiyyətin formalaşdırılması zamanı aşağıdakı strategiyalardan birinin istifadəsi tövsiyə olunur. Yüksək ideallara sahib olmaq. Bəli, elə cavab A variantı olacaq. Yüksək ideallara sahib olmaq. Burda artıq uşaqlara tarixdə bir şəxsiyyət kimi iz qoymuş insanların yolu ilə getmə başlanır bir növ belə deyim. Ona görə A doğrudur. Rəqabət münütnün formalaşmasa rəqabət olmaz. Şairləri bir-birlə müqayisə edə bilmək, müqayisə etmə qətiyən olmaz. Şahidin səhfinin səhfinin sinif qarşısında müzakirə etmək ictimai formada olmaz. Yaxşı davranışları gözadı etmək, yaxşı davranışı dəyərləndirmək lazımdır. E də olmaz. 8-ə doğru cavab A oldu. 9. Şahsiyyətin formalaşmasında tərbiyədilikdən nəzərdə tutulur. Tərbiyədilikdən mənəvi keyfiyyətlərin dəyərlərin formalaşmasıdır. Baxaq edək, uşaqlarda dəyərlərin formalaşdırılması, mənəvi keyfiyyətlərin aşlanması və inkişafı. Bəlli cavablı variantı təyin edək. B-də deyir, şagildən davamlı şəkildə özünü göstərən davranışı, hərəkətləri və ətrafdakılara münasibəti bu xarakter ola bilər. Çıxdı. Yəni e, tərbiyə deyil, tərbiyə oldu variant. Yəni. Davamlı göstərirsə xarakterə uyğun gələ bilər. Müəllimə tərəfindən şagildən yaş göstəricilərin nəzərə alınması tərbiyədən söhbət gedir. Şəhərdən sosial əmək məsamə bacaqlarının inkişafı, təhsil tədris prosesində müəllimin tələb olunan şərtlərə malik olması. Bunlar sadəcə xüsusiyyətlərdir, yəni bir növ tərbiyə aid anlaşdılar deyil. Tərbiyədə siz axtaracaqsınız nə? Dəyərlərin formalaşması, mənəvi keyfiyyətlər. 9-a 10. Aşağıdakılardan hansı şəxsiyyətin inkişafında biologik konsepsiyanı xarakterizə edir? Bioloji konsepsiyanı xarakterizə edir. Fərdin mədəniyyətə sahibliyi bu istiqamətin əlamətlərindəndir. E, Xeyr, biologik konsepsiya də bilik ifadə edilməyib. Şablon sözlər daha məulləmdir. Yəni ona görə diqqətli olun və konsepsiyalara çox yaxşıca nəzər salın. İnsanın mühitün təsiri ilə dəyişməsi fikrini müdafiə edirlər. Bunlar mühit demir. Bunlar nə deyir? Biologiya ümumiyyətlə nə deyir? İnsan ana doğulanda bütün davranışını özü ilə gətirib. Bəylərlə qeyd olunmuşdur. Bəyətdi. İnsan sırf təbiət varlığı hesab edir. Onun bütün davranışına addan olarkən özü ilə gətirdiyini bildirir. Baxın, insan təbiəvi varlıq hesab edilir. Bütün davranışına dolanarkən özü ilə gətirdiyini bildirir. Cavab belə C variantı. Bioloji də də bu. Də irsən bütün davranışı özü ilə gətirir. C. Belə. İnsan D-də deyir, insan xüsusi biologiya fəlt kimi doğulur, sosial hərəkətlərin təsiri ilə şəxsiyyətə çevrilir. Bu gedə bilər sosiala çıxdı. Alə məhiti biologiya istiqamətində xarakterizə edən amillərdəndir. De, Dedi axı bayaqlar məhit burada yer almır. Onda cavab nə olacaq? C variantı. Bioloji deyəndə anadan olarkən özü ilə gətirir. Bu ifadəni axtarın. 11. Quyya su tökməklə quyuda su olmaz. Atlar sözü şəxsiyyətin inkişafında hansı amilin təsirini xarakterizə edir? Quyya su tökməklə e, quyuda su olmaz. Hə, yəni bir növ anadan gəlmə özündə olmalıdır. Bu isiyyətin rolu əsasən xarakterizə edilir. E, günöv işlənir, ot kökü istə bitər. Həm quyuya su tökməklə quyuda su olmaz. Yəni də özündə olmalıdır da bu əvvəlcədən. Əvvəlcə, e, əvvəlcədən əvvəlcədən səmt olmalı idi. Oncu deyir, quyuya su tökməklə quyuda su olmaz. Yəni quyunun özündə su ola. Isiyyətin roludur bu. İrsiyat aid. Keçəcə. Verilmiş variantlardan hansı şəxsiyyətin inkişafında irsiyatın rolunu bildirir? Hə, yenə məsələlər verir bizə. İrsiyatın rolunu deyir. Ağlı adamla dost olsan, əgər elmi mənəfəəti sənə də keçər. Bu mühitə uyğun gələ bilər. Mərifət esasə ki, çünki adamla dost olsun deyir. Dostunu mənə göstər deyimsən kimsən. Bu da mühitə uyğun gələ bilər. O√3 də bitər. Bəli, elə cavab C variantı. Oyaqları bu yaxlar bu nümunəni çəkdik və qarşımıza çıxdı ki. O√3 də bitər, isyaya aid olacaq da. Cavab C. Ağac yaş ikən uşaq beşikdə ikən Məlimlər bu uyğun ola bilər tərbiyə, tərbiyələndirmədən söhbət gedir. Atı atın yanına bağlasan, həmrəngi olmasa da, həm xasiyyət olar. Bu da nədir? Mütə uyğundur. 12-də cavab nə olacaq? C variant. Ot kökü istəbitdir, izliyyət. Ağıllı adamla dost olsan əgər, elmi mənifəti sənə də keçər. Bu misra şəxsiyyətin inkişafına təsir edən hansı amili xarakterizə edir? Boyaqları qeyd edək. Ağıllı adamla dost olsan əgər mühiddən söhbət edir. Bəlli məsələ. 13-ə cavab olacaq A variantı. Elmi mərifəti sənədə keçər. Keçin növbətə 14. Uyğunluğunu müəyyənləşdirin. Vəhşi ilə dost olsa, irsiyat mühüd tərbiyəyə uyğunlaşdırıldı da bəlli məsələ. Hə. Vəhşi ilə dost olsa, insan dünyada vəhşi adətincə ömr edər o da. Dost olsa insan dünyada. Yəni dost deyirsə mühüddü, ikidə A. Daha sonra Ağaz yaşkən, uşaq beşikdəy ikən, bunu dediyi boyaqlara, tərbiyədir. 3B Hər kimin var isə zatında şərarət küfrü, istilahati, ilim, ilm müsəlman olmaz. Hərf vasitə mənşə sözlə nə qədər də budur. Hə, bu da irsiyyətə aiddir. Baxın, deyir, hər kimin zatında irsiyyətində Hansı cavab olacaq dey? C variantı olacaq. 1 C A B. Deməli C A B hardadır? E variantında. 14. -E. 15. Uyğunluğunu müəyyən edin deyir. Əxlaqi dəyərlərin olmadığı dövr, özünə yönəlmə mərhəsi, anlağılaşma deyir. Sadəcə özünü məmnət etməyə çalışır. Özünü düşünən egoizm hansındadır? Özünə yönəlmədir. 2 A. Etdiyi bütün hərəkətlər fiziki ehtiyaclarını ödəməsi üçün nəyin yanlış, nəyin doğru olduğunu bilmir. Əxlaqi dəyərlər. 2 1B. Uşaqlar qaydalara əməl etməyə çalışırlar. Ənlərlə ayaqlaşma dövrü. Qaydaya mən edirlər ki, sonra cəza ala bilər, deyə elə deyir. Sonra uşaqlar emosiyaların təsir altınaaldığı zaman məntiqlə hərəkət edə bilmirlər. Məntiqdə hərəkət edə bilmirlər deyirsə, bu qeyri-rasionaldır, bununla işimiz yoxdur. Deməli, BAC ACB variantı oldu. 15B. 16. Uyğunluq pozulmuşdur. Uşaq əsasən özünü məmnun etməyə çalışır, özünə yönəlmə doğrudur. Uşaqlar bu dövrdə emosiyaların təsiri altında olurlar. Emosiya deyilsə qeyrirasional, doğrudur. Qəbul edilmiş dəyərləri bilir, lakin hər hansı bir qaydaya əməl etməkdə özlərini əziyyət vermək istəmirlər. Əxlaqi dəyərlərin olmadığı dövr. Diqqətli olaq. Nədir? Dəyərləri bilir amma əməl etməkdə özlərinə əziyyət vermirlər. Demişəm bu özlərini görəndə nə götürürük? Özünə yönəlmədir bu. Yəni ilkin əməli. Bunlar özlərinin əziyyət vermirlər. Əsas sözlərin düşününlər. Özünə yönəlmə mövud idi, əxlaqi dəyərlər yazılıb. Səhvdir, cavab D variantı. Bu dövrdə xarakter formalaşmasının yüksək dövrüdür. Rasionaldır, doğrudur. Bu dövrdə uşaqlar qaydalara əməl etməyə çalışdılar, ənənələrlə ayaqlaşma dövrü. Bəli. 16-da yanlış olan D variantı 7.17-yə. Uyğunluq gözlənmişdir. Uşaq cəmiyyətin dəyərlərindən xəbərdar olur, lakin onlara əməl etmir. Xəbərdar olur, amma onlara əməl etmir. Xox, bu burada uyğunluq gözlənilmirdi. Yəni qeyrərasional yazıb, xeyr, özünə yönəlmə olmalı idi. Bu dövrdə uşaq öz şəxsiyyətini analiz etməyi öyrənir. Şəxsiyyəti analiz etmək, xeyr. Çoxdur ənlərlə ayaqlaşma dövrü. Ümumiylə şəxsiyyəti analiz etməkdirsə, bu daha çox formal və e, rasionallıq uyğun gələ bilər. Uşaq artıq qaydalara əməl etməyə çalışır, etməlidə onun nələrini gözlədiyini bilir. Ənlərlə ayaqlaşma dövrüdür bu, özünə yönəlmə yazılıb səhvdir. Bu dövrdə uşaqlar emosiyaların təsiri altında olur, məntiqdə hərəkət edə bilmir. Qeyr-rasional şuur dövrüdür. Niyəsiz və əxlaqı deyirlər, səhvdir. Bu dövr xarakter formalaşmasının ən yüksək mərhələsidir ən yüksək səviyyədə rasionallıq şuur dövrü cavab e variantı 17 olacaq ən yüksək rasionaldır cədvellə əsasən düzgün fikri müəyyənləşdirir düzgün deyir doğru altdə doğru yanlış altdə yanlışı seçməli dik baxaq müzakirə zamanı yoldaşlarının fikirlərinə önəm verərək öz mövqeyini dəyişir yoldaşlarının fikrinə önəm verirsə bəli ekstravertdir bunlar deyir axı bu axlar xaricdən gələn təsirlərə önəm verir çox bir doğrudur Görəcəyə qərar zamanı kənar fikirləri nəzərə altsalar belə qərarları daxili mülahizələr əsasında verirlər. Daxili mülahizətdirsə, daxili olan hansıdır, introvertdir, xarici olan ekstravert. Daxili deyəndə introvert doğrudur. Bir də ikidə doğrudur da burada. Doğru altı doğruğun götürməli cavab olur. Digərinə baxaq xəritəyə mola. İnsanlarla ünsiyyət bəzi onları çox yorduğu zaman tək qalaraq enerjilərini bərpa edə bilirlər. İnsanlarla ünsiyyətdən yorulan introvertdir. Bu gün Fətih daxilidir də. Ekstravert şəxslər arasında uyğun gəlir, introvert fərq daxiliyə. Debat zamanı öz subyektiv fikirlərini tərəfa qoyaraq dəlil və faktlara əsaslanırlar. Dəlil və faktlara əsaslananda ekstravert bu da doğrudur. 4 Dörd fikrin 4-ü doğrudur. Cavabımız olar A variantı. Uyğunluğu müəyyən edin. Əzimli və intizamlı. Hə. Deməli bunlara uyğun, verilənlərə uyğun biz iradə gücünün formalaşmasına mükafatlandırma yüksək edirlər. Bunları uyğunlaşdırmalıyıq. Əzimlər və intizamlı olaraq hər zaman insanda yaxşı xarakter əzimlər və intizamlı olmaq hər zaman insanda yaxşı xarakter formalaşdırar. Əzimlər və intizamlı deyilsə bu olacaq iradə gücünün formalaşması. Əzimlərdə iradə ona görə. Müəllim şagirdlərə yüksək dəyərlər daşımış insanlar haqqında öyrətsə, yaxşı xarakter formalaşmasına xidmət etmiş olar yüksək dəyərlər daşımış insanlar haqqında. Yüksək ideallara sahib olmaq. 2C. Əslində müəllimlər adi açar sözlərdən tapmaq olur. Müəllim mənfi davranışın mənfi nəticələrini göstərərək yaxşı xarakter formalaşdırır. Mənfi davranış, mənfi nəticələr. Bu da mükafatlandırma və mənfi nəticələrdədir. 3də 1. ACB. 19-a. Hər zaman mən deyirəm belə hallarda e, belə deyim də heç bilmədiyini saldıb getək ki, maksimum formada məntiq işlədirsiniz açar yollar tapmağa çalışasınız. Və elə fikirlərdən hansı düzgün hesab edilə bilməz? Düzgün hesab edilə bilməzdir, müəllimlər 20-ci sualda. Müəllim şairlərin emosiyalarını yaxşı istiqamətə, hə, yönəltməyə qabarmaqmalıdır. Doğrudur. Mənəvi inkişafın formalaşdırılması yalnız akademik fənlərin tədrisi zamanı baş tutmalı deyil. Bəli. Bunu da düzgündür də. Yəni yalnız bir e, formada olmamalıdır. Məktəbin siyasəti ədalətli prinsipə uyğunlaşdırılmalıdır, doğrudur, belə yazılıb. Sonra, xarakter formalaşdırılarkən şagirdlərin yaş xüsusiyyətləri vacibdir, əlbəttə, yaş xüsusiyyəti əhəmiyyətlidir. Nöqsanı tez-tez eşidən şagird fəaliyyətində artıq həmin nöqsanlara yol vermir. Əksinə, nöqsanı tez-tez eşidən şagird artıq uçurma doğru gedir. Yəni müəllimlə şagird arasında məsafələr yaranır. Şagird müəllimi artıq görmək istəmir. Və bir müddət sonra o nöqsana neyin edir? Alışır. O nöqsana öyrəşir. Ona görə E variantı yanlışdır. Burada deyir nöqsana yol verir, əksinə nöqsana alışır bir müddət sonra. 20-də yanlış olan E oldu. Keçdik sonra 21-ə. Uşaq boyadan istifadə etdikdən sonra boya qabının qapağını bağlamalı olduğunu bildiyi halda bunu etmək üçün özünə əziyyət vermir. Özünə əziyyət verməyən özünə yönəlmə. Cavab C variantı 21-də. 22. Uyğunluğu müəyyənlədin. İrsiyyət, təbii mühit, tərbiyə. Uşaqlarda dəyərlərin formalaşması, mənəvi keyfiyyətlə naçlanması. Dəyər, mənəvi keyfiyyət görünə demişəm, nə götürün? Tərbiyə götürün 3-cü. Nəsildən-nəsile ötürülən əlamətlər nəzərdə tutulur? Nəsildən-nəsile deyirsə irsiyyət. Aləm mühiti nəzərdə tutulur? Təbii mühit. Bir də sosial mühit var, aləm mühiti var. Cavab olub təbii. B, C, A. B, C, A. Cavab olacaq B variantı, əziz müəllimlər, 22-də. 20. Şahid əsərdəki o obrazı qiymətləndirərkən uzunmüddətli araşdırma və təhlillərdən sonra öz düşüncəsini yoldaşları ilə bölüşərək nəticə çıxarır. Aha. Məlimlər, burada diqqətli oluruq. Burada bir məsələ var. Əsərdəki o obrazı qiymətləndirərkən uzunmüddətli araşdırma. Uzunmüddətli araşdırma edən kimdir? Introvert, i yazaq. Təhlillərdən sonra öz düşüncəsini yoldaşları ilə bölüşür. Yoldaşları ilə bölüşən kimdir? Ekstravert. Elə deyil. Bəs yaxşı, ikisi birində olanda biz buna nə deyirdik? İkisinin bir yerdə olmasına. Ambivert deyirdik. Elə deyil? Cavab olacaq C variant. Ambivert. Baxın, həm introvertin xüsusiyyətləri var, həm ekstravertin. Uzun müddətli introvert, bölüşmədə ekstravert. İkisi də bir yerdə onda ambivert deyirik. Cavab C variant. 24. Cədvəldə əsasən düzgün fikri seçin. Yəni doğru halda doğru, yanlış halda yanlışı seçməliyik. Ekstrovertlər asanlıqla cəmiyyətin aktiv üzvünə çevrilə bilirlər. Bəli, bunlar ünsiyyətçilər ona görə doğrudur. Ekstrovertlər kənar təsirlərə qarşı daha dözümlüdürlər. Ekstroverti belə bir məqam qeydləməyə baxın. Ekstrovertlər əksinə kənar təsirlərə daha tez reaksiya verirlər. Yəni dözümlü məsələsi yanlışdır. Introvertlər utancaq və özünə qapanan olurlar. utancaq və utancaqla bağlı nəsə qeyd olmaya baxır. Utancaq olurlar. Yəni, bu yanlışdır. Qalsın yenə baxaq diqqətlə. İntervətlə nəticə çıxarmaq üçün daha çox uzunmüddətli yaddaşlardan istifadə edirlər. Daha çox uzunmüddətli. Bəli, bunlar uzunmüddətli düşünür. Dörd doğrudur, götürmürük. Üçü götürəcəyik. Ya doğrunun altında doğru 1-dir, yanlış antan yanlış 3-dür. Utancaq məsələsinə görə bunu doğru götürmürük. Utancaq özünə qapanan O, əslində qismən uyğun gəlir, sadəcə utancaq sözünə görə e, yanlış götürmə ola bilər. Çünki dörd konkret doğrudur. 24-də A oldu. Sonra 25. Şagird qolun modasına uyğun olaraq geyinir və daima dövrün nəbzini tutur. Bu yanaşma hansı tip insana məxsusdur? Uyğun olaraq geyinir, daim dövrün nəbzini tutur. Baxın. 12 bu olacaq ekstravert uyğun. Bunlar da əsas kənardır, xarici. 25 ekstravert. Sonra Şahid tənəffüsdə sakit bir yerdə dincəlir. Hərflər səhfləri o qədərdirsə, məmnunət. Artıq oxuyanda bəzən yanlışlıqlara yol verirəm. Şahid tənəffüsdə sakit bir yerdə dincəlir, özünü motivasiya edir. Bu situasiya əsasən Şahidin hansı tip insana məxsus olduğunu söyləyə bilərik. Sakit yerdə özü dincəlir də, özünü motivasiya edir. Yəni introvert olacaq yoldaş falan yoxdur ki. Xeyr. 26-da deyilir introvert. Yəni P variantı olacaq. Cavab y. 2-d. Dərin masa zamanı şagirdin çoxluğun düşüncəsinə üstünlük göstərərək fikrinin dəyişməsi diqqətlərdən qaçmadı. Çoxluğun düşüncəsinə üstünlük verib fikrini dəyişdirən şagird. Hansı tip insandır bu? Ad üstündə ekstravert çoxluğa önəm verdi. Çoxluğa 12 dənə verdi. ekstra bətdir. Sual işarəsinin yerinə hansı variant yazılmalıdır? Fərd öz məntiqi ilə hərəkət edir. Onun davranışı məntiqi, məntiqə və anlamaya dayanır. Bu olacaq nə? Rasionallıqdır. Yəni ən sonuncu. Məntiqlə hərəkət edən rasionaldır. Yaddımızda qalsın. 29 Şəxsiyyətin formalaşdırılması üçün istifadə olunan strategiyaları seçin. Daim səhflərin vurğulanması. Bu doğru ola heç yox, yanlışdır bəlli məsələn. Bioloji konsepsiyanın tətbiq edilməsi yanlışdır. Sinifdə bərabərlik yaradılması, bərabərlik olmalıdır. 3 doğrudur. Mükafatlandırma mənfi nəticə var. Sağlam və qayğı keçmə müddət var. 3 4 5 demənlə cavab biri var. D variantı. Bu da yana, bu da elə bir sualdır ki, oxumasanız belə tapa bilərsiz. Daim səhflərin edilməsi məntiqlə doğru olar? Xeyr. Elə onu bilsənsiz E A C gedir. Bioloji konsepsiyasında bu ideyatı yoxdur. Yəni biologik konsepsiya bilirik nədir? Anadonda davranışlara özünü gətirmə. Biz burada şəxsiyyətin formalaşmasından danışırıq. Yəni strategiyaları tapmalıyıq. Cavab 3 4 5 olur. D variantı. Sonra o cədvələsənsə düzgün fikirləməliyindir. Yəni doğru altında doğru, yanlış altında yanlışı seçməliyik. Bioloji konsepsiya şəxsiyyəti şəx biologik konsepsiya Şəxsiyyət təbiəti vallıq olaraq bütün davranışı anadonda özü ilə gətirir. Bütün davranışı özü ilə gətirir deyilsə, bəli, bu biologiyənəşidir. Cavab 1 doğrudur. Sosial sosioloji konsepsiya. Sosial amillər olmadıqda genetik faktorların mövcudluğuna baxmayaraq əlamət formalaşmır. Ha, hə, bunu bunu bio-sosial deyir. Sosial yox. Bunu deyəndə bio-sosialdır. Onun üçün 2 yanlışdır. Biassosiallar deyir ki, sosial amillər olmadıqda genetik faktorların mövcudluğuna baxmayaraq əlamət formalaşmır. Bu ifadəni işlədən biassosialdır. 2 getdi. Sonra. Biassosial konsepsiya uşaq anada olanda ağ vərəq kimi doğulur və onun xarakteri ətraf mühitün təsiri altında formalaşır. Aha, uşaq anada olanda ağ vərəq kimi doğulur. Sonra mühitün təsiri ilə formalaşır. Bunu deyən müəllimlər sosiolojidir. Biososial yox. Onun üçün yanlış olan 3 olacaq. 1 3 cavab C olacaq. Doğru alta doğru 1 idi, yanlış alta yanlış 3. Ağ varaq kimi doğulur, ağ varaq da deyirəm, ağ vərəq kimi doğulur, mühitin təsiri altında. Bunu deyən e, sosiolojidir. 4 də mühit dedikdə sosial və təbiət mühiti nəzərdə tutulur, doğrudur. 30-da oldu 1 3. Sonra keçirik digərlə. Suallar böyükdür, şərtlər falan. Hə. Şəhərdə yalnız çatışmazlığı görmək. Hər dəfə bunu nəzarət çatdırmaq nəyə nəticə gətirə bilər? Uşaqla şagird arasını, e, şagirdlə müəllim arasında bəlli məsələ müəyyən bir məsafə yaranır da artıq problemlər yaranır. Baxaq görək. Baxın, şagirdlə müəllim arasında müvəqqəti körpü yaranır. Müvəqqəti körpü doğru deyil, bu aiddir. Şagird müəllimdən uzaqlaşar, onunla üzə gəlməməyə çalışır. Bəli, məsafə yaranır ağladığımda onla üzə də gəlməyə çalışır. Üzə də gəlməməyə çalışır. Cavab B variantı. 31-də. Çatışmazlığı demək bu hallarda olur da. Uşaqla müəllim arasında bir növ belə deyim, uçurum yaranır artıq, məsafə yaranır. B. C-də deyir, nöqsan təhsildən şəkil təhmini nöqsona öyrəşir bunu düzəltməyə cəhd göstərir, düzəltmir. C getdi, alışır əksinə. Şagirdin məsuliyyətini artırır, yanlışdır. Şagirdlə müəllim arasında effektiv təraffaşlıq Axtına effektiv olmur. Dediyim kimi şahid müəllimindən uzaqlaşır. 31-də B olacaq. 32 uyğunluğu müəyyən edin. İnsan bioloji fəzdlaraq doğulur, şəxsiyyət kimi məs təsirlə formalaşır. Məs təsirlə formalaşır. Məs mühit falan demək istəyib burada. Yəni bioloji fəzdlaraq doğulur, şəxsiyyət kimi mühitün təsiri ilə formalaşan yani, sosiyolojidir 2-ə aidlər bunu. Sonra insan təbiəti varlığı olduğu üçün bütün davranışı əsasən da özü ilə gətirir. Bütün davranışı əsasən da özü ilə gətirən biologiyadır. Ona görə 1B oldu, 2A. 3-ə baxaq, 3-ə də C olacaq da, bəli məsələn, şəxsiyyət irsiylə ötrülür və sosial amillərin təsiri altında formalaşır. Irsiylə ötrülür, sosial amilləntəs. Bu da olacaq BA sosial. 3C. Deməli BAC 33-də B, A, C, A variantı. İnsan cətti ötürülür sosial amillərin təsiri altında formalaşır. 33. Uyğunluğu müəyyən edin. Əxlaqi dəyər özünə yönəlmə, əmlərlə ayaqlaşma. Baxaq. Bu mərhələdə yeni bu mərhələ yeniyetməlik dövrünü əhatə edir. Yeniyetməlik dövrünə əhatə edən qeyri-rasional lazım deyil. Bu mərhələdə uşaqlar qaydalara əməl etməyə çalışırlar. Çünki yetməslər onları pis nəticələrin gözlədiyini bilir. Pis nəticəni bilirsə, əmlə ilə ayaqlaşmalıdı bu. B. Xarakter formalaşmasının bu mərhələsi erkən uşaqlıq illərində baş tutur. Erkən uşaqlıq illəri deyir müəllimlər. Bu olacaq özünə yönəlmə mərhələsidir. Yəni bu iki ifadə də doğru olar. Bu dövr körpəlik illərinə təsadüf edir və insan Burada nəyin doğru, nəyin yanlış olduğunu dərk etmək, nəyin doğru, nəyin yanlışdırsa budu olacaq əxlaqdır deyirlər. D DCB DCB 33-də. B variant. 34. Uyğunluğunu müəyyən edin. Rasionall, özünə yönəlmə, qeyri-rasional. Bu mərhələ yeniyetməli dövründə baş verir və burada uşaqlar emosiyaların təsiri altındadılar. Yeniyetməli dövr deyilsə qeyri-rasional. 3A Bu mərhələ yetkin yaşlara təsadüf edir. Yetkin yaşdusa rasionald. Fərdin davranışları hisslərə deyil, məntiqə əsaslanır. Məntiqə əsaslanırsa, bu da olacaq nə? Rasionald. Uşaq qaydalara əməl etmək üçün özünə əziyyət vermir. Özünə əziyyət verməyəndə özünə yönəlmədi. Bu da olacaq nə? Özünə yönəlmədi. 1BC 2D 3A 1 BC 2D 3A yadımıza saxlayaq. 1 BC 2D 3A. Cavab olacaq C variantı. Özüm təkrarlayırdım ki, yadımdan çıxmasın. 35 34 olacaq C variantı sonra. 35 Hansı nəzəriyyə biologik konsepsiyanın nümayəndəsidir? Deməli, hansı nəzər? Bioloji konsepsiya deyirsə, burada biraz diqqətli olaq. Emosional da yoxdur belə. Çox növlü uyğun gəlmir. Sosial yox, bioloji deyirsə, sosialın ümumiyyətlə əlaqəsi yoxdur. Bioloji konsepsiyanın nümayəndəsidir, e, zəhnin inkişafı mərhələləri uyğun gələ bilər. Çünki zəhnin inkişafı mərhələlərində əsasən e, belə deyim də uşağın şəxsi öz davranışları ilə bağlı məsələləri qeyd eləyir də uşağın inkişaf mərhələlərini qeyd eləyir. Oncaq D variantı doğru gələ bilər. Məsələn, zehni inkişafı daha çox biologiyaya üstünlük verilib, görmüş, fikir vermişik də. Burada sosiallıq var. E, Jean Piagetdə sosiallıq var? Yox, sosiallıq məsələn Vygotskidədir. Tutaq. Amma Jean Piagetdə yox. Sosiallığı qoyub bir kənara. Ona görə bioloji dediyi üçün zehni inkişaf mərhələlərini götürə bilərik. Cavab D variantı. Sual deyim ki, çox e, yaxşı sualdır, yox. Yəni əslində bu sual məni yaxşı dəyərləndirmədi. 36. Şəxsiyyət anlayışının izahı hansı bənddə düzgün verilmişdi? Hansı bənddə düzgün verilmişdi deyir şəxsiyyətiniz daha. Gəlin baxaq. Təfəkkür və nitq olan canlıdır. Getdi bu. Ümumiyyətlə belə hallarda hansı bənddə düzgün verilmişdir görəndə Siz daha dolğun tapın. Ola bilər ki, düzgün fikirlər olsun. Amma daha dolğun tapın ki, bir nöqtə deyim də, cavabınız düzgün olsun. Təfəkkür nitki olan, o başa düşdüyü şəxsiyyət də var onsuz da, amma biz dolğun fikir tapaq. Emosional intellektə və müəyyən mənəvi dəyərlərə malik fərddir. Bu da, məsələn, baxın, uyğun olan fikirdir, amma daha dolğun axtararaq, idrakı fəaliyyətə malik olan, öz hərəkətlərinə cavab deyən, ictimai münasibətlərin fəal iştirakçısı olan şəxsdir o qalsın. Həm də burada fərd demir, baxın, digər kimi şəxs deyir. D-yə baxaq. E, Psixofizioloji xüsusiyyətləri ilə naslin hamudan fərqlənir. Naslin hamudan <laughs> bu yanlış, təbii ki. Fəaliyyət və ünsiyyət prosesində formaşın təzahür edən tipik şəraitdə özə çıxan və psixoloji xüsiyyətlərin. Tipik şəraitdə özə çıxan nədir məndə? Bu da yanlışdır. C cavabı variantı. İdrakı fəaliyyətlə məsuliyyətli olan, idrakı fəaliyyətlə məsuliyyətli olan, öz hərəkətlərinə cavabdeh, ictimai münasibətlərin fəal iştirakçısı olan şəxs. Cavab ən doğru cavab C-dir. Yanlış firmiyanlaşdırım. 37. -di. Gəlin baxaq. Vərliklə düşüncələrimizə, hisslərimizə və davranışımıza hökm edə bilər və nəticədə xarakterimizi istiqamətləndirir. Doğrudur, värdi hökm edə bilər düşüncəmizə, hisslərimizə. İnsan xarakterinin formalaşmasında güclü iradəyə və sahib olmaq xüsusilə önəmlidir. Hə, güclü iradəyə sahib olmaq doğrudur bu. Xarakterin formalaşmasında daxili və xarici faktorlar vacibdir. Bəli, daxili, xarici faktor. Şagird şəxsiyyətində lazım olan müsbət keyfiyyətlər avtomatik olaraq formalaşdırılır. Tərbiyənin təşkil edildiyi şərait bəzi məqamlardan nəzərə alınmalıdır. Baxın, Şəxslərin lazım olan müsbət keyfiyyətlər avtomatik olaraq formalaşdırır. Yəni yaşam ərzində falan olunur, avtomatik hamısı formalaşdırılır. Doğrudur bu, yanlışdır. Ümumiyyətlə bu keyfiyyət anlayışı həyat boyu qazanılır. Yəni avtomatik formalaşma nədir? Məsələn, kompüter deyək ki, sistemə yolaq keçsin. Deyilir, şəxsiyyət insanın psixoloji siması olub öz hərəkətlərinə cavab dey, ictimai münasibətlərin fəal iştirakçısı olan adamdır. Boyaq dediyilə ictimai münasibətlərin fəal iştirakçısı olan adamdır. Sonra hərəkətlərinə cavab verir. Yəni E doğrudur. Yanlış D variantı. Uşaq tez-tez görür ki, axşam düşəndə işıqlar sönür. Edə bilər ki, bu iki hal bir-biri ilə bağlıdır və həmişə eyni anda baş verir. Bu cür düşündən uşaq zehni inkişafının və xarakterinin hansı mərhələsindədir? Baxın. Edə bilər ki, bu iki hal bir-biri ilə bağlıdır. Görür ki, işıq axşam düşəndə işıqlar sönür. Yerə bu onlar bir-birlə bağlıdır. Axşam düşsə işıq sönməlidir. Bunu belə bağlayan Məhdi təcrübəsi olan şəxs. D də deyil. Məhdi təcrübəsi olan da hansı ilkin əməldir? Yəni biz D-ni, C-ni və A-nı çıxırıq. Elə deyil. Biz də bayaqlar yadınızdadırsa, mənilə sizə əlaqəli şəkildə dedimmi? Dedim ilkin əməli hansı ilə əlaqəli idi? Özünə yönəlməyinlə. Egozentrizm. Cavab ona görə B olacaq. Qeyrərasional deyil. İlk inəməli özünə yönəlmə mərhələsi. Özünə yönəlmədə bilirik də 3-6 yaşdır. Yəni bir-birinə tam üst-üstə düşürük. İlkin inəməli 2-7 yaşa kemidir. Özünə yönəlmədə 3-6 yaş. Tam bir-birinə uyğun gələn mərhələlər 38-bi. 39. Zehnin inkişaf və xarakter formalaşmasının bu mərhəsəsində olan şagidlərə real həyatı təcrübələr qazanmaq imkanı yaratmalı və onlara mümkün qədər müzakirəyə açıq açıq tipli suallar verilməlidir. Real həyat təcrübə, açıq tipli suallar bu formal əməliyə uyğun gəlir. Amma yenə baxaq işimizi dəqiqləşdirək. Hə, deməli, görə formal əməli var. Müəllim də ilə A variantına verib formal əməli rasionalladır. Doğrudur. Bilirsiniz, orada əsas söz nə idi? Real həyat təcrübə və açıq sual. Biz birik ağçıq sual, provokativ suallar. Bunlar hardadır? Formal əməldə. Şuur dövrə, rasional şuur dövrü. Cavab 39A oldu. 40. Sual işarəsinin yerinə yazıla biləcək ifadəni müəyyənləşdirin. Bu mərhələnin əsas əlaməti dilin inkişafıdır. Rollu oyunlar bu mərhələdə daha əhəmiyyətli olur. Dilin inkişafı, rol oyunlarının əhəmiyyətli olması. Bilirik ki, bu rol oyun ilkin əməldədir ədalət ilkin əməli. Və ilkin əməldə hansı ilə əlaqəli? Özünə yönəlmə ilə. İlkin əməli özünə yönəlmə. Cavab B variant. Sadə sual idi bu da. Yanlış fikri müəyyən edin deyir 41-də. İrsiyyət, mühit və tərbiyənin insan inşahı və onun şəxsiyyət formalaşmasında mühüm rol oynayır. Doğrudur. İrsiyyət şəxsiyyətin formalaşmasına təsir etsə də aparıcı amil deyil. Bəli, demişik, irsiyyət aparıcı deyil. Sosial mühit şəxsiyyətin inşahına bilavasitə təsir göstərir. Əlbəttə, kənar ətraf Təbii müddətdə məktəb müddü nəzərdə tutulur. Bəli, ailə məktəb müddü doğrudur bu da. Güclü iradə hər zaman yaxşı xarakterə gətirib çıxartmır. A, üzrü sayın. Üzrü sayın. Mən e, D-yə fikir vermədim. Təbii müddətdə məktəb müddünə. E, əksinə, təbii müddətdə ailə müddü nəzərdə tutulub. Də demə özüm, sonra da yanlış götürdüm. Cavab D idi. 41-də yanlış olan D variantıdır. Təbiət mühitində ailə mühiti nəzərdə tutulur. Məktəb mühiti yox. Məktəb mühiti artıq e, sosial mühitdir. Onun üçün bu olmaz. Hə, e çünki doğru fikirdir. Güclü iradə hər zaman yaxşı xarakterə gətirib çıxartmır. Bu da düzgün fikirdir. Yanlış olan D variantıdır. Sonra bu mərhələ yetkin yaşlılara təsadüf edir. Burada fətl hisləri ilə deyil, öz mantiqi ilə hərəkət edir. Öz mantiqi ilədirsə buna deyirik biz rasionallaşır dövrü. Təsir olunan şagirdlərdən hansı ekstravert xasiyyətə malikdir? Ekstravert deyil. Qısa müddətli yaddaşdan daha çox istifadə edir subyektiv fikrinə. Subyektiv fikir dediyi üçün bunu ekstravert götürmürük. Qısa müddətli yaddaşdan istifadə edirlər əslində, amma subyektiv fikir dediyi üçün ekstravert götürmürük. İnsanlarla ünsiyyət onu ruhlandırır, lakin məntiqi əsas olmayan müzakirələrdən tez yorulur. Ünsiyyəti sevib Müzakirədən yorulur. Baxın. Bunlar da e, ekstrovertə aid olmayan xüsusiyyətlərdir. Yəni baxın, iki dənə xüsusiyyət var. Ünsiyyətdən ruhlanır, amma çox müzakirədən yorulur. Amivertə də uyğun gəlir bu bəlli məsələ. Məsələn, A da amivertə uyğun gəlir. Sadəcə mən ayrı-ayrı deyirəm ki, sizlərə, yəni o fərqləri bilin. Qısa müddətli yaddaş kimdədir? Ekstrovertdə. Amma subyektiv fikir introvertdə 10 nuanını götürməliyik. B-ni də götürmürük, çünki tez yorulmaq ekstravertdə yoxdur. C. Müəyyən bir konseplə bağlı nəticəyə gəlmək üçün daha çox vaxta ehtiyac duyurlar. Daha çox vaxta ehtiyac duyan introvertdir. Lazım deyil bizə. Bunlar sürətli olaxı. Təkliyi sevir. Bu zaman özünü konforda hiss edir və daha rahat nəticə çıxarır. Təkliyi sevən introvertdir. Götürmürük. Nəticə çıxarmaq üçün xarici stimullara əsaslandığından digər insanların təsir altına düşür. Xarici stimulla əsaslanıb digər insanların təsir altına düşür. Konkret cavab olacaq E variantı. Ekstrovert. Cədidə əsasən uyğunluğu mənəyişdirir. Uyğunluq deyir. Doğru altdan doğru, yanlış altdan yanlışı seçməliyik. Gəlim gedə baxaq. 4. Mühitdəlikdə sosial və təbi mühd nəzərdə tutulur, doğrudur. Bio-sosialoji konsepsiyanın nümayəndələrinin fikrinə əsasən şəxsiyyət hirsiyyətlə ötrülür və sosial amillərin təsiri ilə davranışa təzahür edir. Bunu deyən e, bio-sosialojidir, bəli. Şablon ifadədə budur, elə bunu belə yaddınıza saxlayın. Şəxsiyyət hirsiyyətlə ötrülür, sosial amillərin təsiri ilə davranışa təzahür edir. 1-ci yerə cavab olacaq. Təbi mühddəlikdə ailəmiz nəzərdə tutulur, doğrudur bayaqları qeydlədi, götürmürük. Xarakter şagirdin mütəmadi şəkildə sərgilədiyi davranışı, hərəkətləri və ətrafdakılara münasibətidir. Bəli, bayaqları bununla da bağlı qeyd edədik. Bu xarakterdir, davamlı olan hərəkətimiz. Doğru alt da doğrunu götürürük. 1 2 45. Yoldaşlarının və özünün istəklərini fərqləndirir. Qəbul edilmiş qaydaları anlayır, lakin qaydalara əməl etməyi özü üçün önəmli saymır, öhdəlik saymır. Özü üçün öhdəyi saymırsa, özünü düşünürsansı, ancaq olacaq özünə yönəlmə mərhələsi 45 biri 46 erkən uşaqlıq illərində baş tutur uşaq davranışlarında nəyin doğru nəyin yanlış olduğunu anlayır nəyin doğru nəyin yanlış olduğunu anlar deyilsə hə e, sonra deyir bu qaydalara əməl etməyə cəhd etmir demir ha nəyin doğru nəyin yanlış olduğunu anlamır anlayır amma bu qaydalara əməl etməyə cəhd etmir özünü məmnun etməyə çalışır. Yenə özünə yönəlmə. Cavab B variantı 46-dır. 47. Sual işarəsinin yerinə yazıla biləcək ifadəni müəyyənləşdirin. Uşaqlar hisslərinin təsiri altındadır. Bu dövr 2 il çəkir. Uşaqlar doğru və yanlış hərəkətləri ayıra bilmirlər. 0-2 yaş arası hissiy hərəkəti. Yəni əxlaqi dəyərlərin olmadığı dövr. 47A. 48. Uşaq sual e, uşaq yox. Sual işarəsinin yerinə yazıla biləcək söz və ya ifadəni müəyyənləşdirin. Bu mərhələdə əllərindən saldıqları əşyanı unudurlar. Mərhələnin sonunda doğru sonuna doğru uşaqlarda əşyaların davamlılığı formalaşır. Əllərindən saldığı əşyanı unudurlar. Mərhələnin sonunda əşya davamlılığı formalaşır. Hissə hərəkəm mərhələ və əxlaqi dəyərlərin olmadığı dövr. Yəni sən soyudum, heç fikir vermədim. 48. Hissə hərəkəm mərhələ, əxlaqi dəyərlərin olmadığı dövr. C voilà. İkili vermişmüşdür ki, müəllimlər, məmnun ola bilə yazdım sizlər üçün. Burda da yaxşı ikili veriblər. C. Sual işarəsinin yerinə yazıla biləcək söz və ya ifadəni müənhəlləşdirin. Bu mərhələdə uşaqlar mantiqi əlaqəni anlamırlar. Dünyanı yalnız öz gözləri ilə görürlər. Öz gözləri ilə egosentrizm, yəni ilkin əməli. İlkin əməl də hansı ilə bağlıdır? Özünə yönəlmə ilə. İlkin əməli özünə yönəlmə. Cavab olacaq 49-da B variantı. 50. Zehnin kəffə xarakter formalaşmasının bu mərhəsində hesablamalar apararkən barmaqlardan istifadə edir uşaq. Hesablamaları daha çox yazaraq aparırlar. Bunlar kimdir? Ee, biz bilirik ki, bu barmaqlardan istifadə edən hesablama zamanı e, ilkin əməldir. Elə deyil, ilkin əməldə nə ilə bağlı? Özünə yönəlmə ilə. Cavab B variantı, yəni 3-6 yaş özünə yönəlmə. Sonra 51. Şagird kollektiv fəaliyyətdə iştirak qaydlarına belə də olsa da, iş bölcü zamanı ona verilən vəzifələri icra etmir. Ha, qaydaları bilir, amma icra etmir. Hansı mərhələdir? Özünə yönəlmədiyini məlumdur. Özünə əziyyət vermir, icra eləmir. Yanlış fikri məyənləşdirin. Şagirdlərdə, şagirdlərlə əhsiləqə qurarkən pozitivi vurğulamaq lazımdır ki, müsbət nəticələr əldə edilsin. Bu doğrudur. Sonra müsbət xarakterin formalaşmasında şagidlərlə müzakirə, müsahibə kimi refleksiya strategiyalarından istifadə etmək olar. Doğrudur. Akademik dərslərin tədrisi zamanı müsbət xarakterin formalaşmasına nail olmaq mümkündür. Doğrudur. Yəni burada bir baxın neqativ ifadə yoxdur. Şagidlərin arzuolunan davranışlarını güzdəndiricilər vasitəsilə möhkəmləndirərək ə, xarakter formalaşmasına təsir etmək olar. Doğrudur bu da müsbət gözləndiriləcəyindən etməyə olardı bunu irəli aparma olardı uşaq. Heç bir yanaşmada Mühüdün şagird şəxsiyyətinin formalaşmasında rolu əhəmiyyətli hesab olunmur. Baxın. Boyaq dedimmi? Bir absurd ifadə olacaq. Yəni mənasız. Heç bir yanaşmada Mühüdün şagird şəxsiyyətində formalaşmasında, şəxsiyyətin formalaşmasında deyək, rolu əhəmiyyətli hesab olunmur. Əksinə elə Mühüdün rolu əhəmiyyətli hesab olunur. Yanlış olan E variantıdır. 52. 53. Müəllim mövzunu müəyyənləşdirir, sinifdə şagirdlərin malik olduğu fərqli şəxsiyyət tiplərini nəzərə, nəzərə alaraq müxtalif iş formalarından istifadə etmələrinə şərait yaradır. Şagirdlərdən bəziləri tapşırıqları tək etməyə üstünlük verir. Verilmiş situasiyaya əsasən uyğunluğu müəyyənin. Bəziləri tək etməyə üstünlük verir, elə deyil, artıq görək burada müəllim nəyə nəzər alır? Müəllim yalnız ekstravert şəxsiyyət tipinə müraciət olaraq. Xeyr. Biz görürük ki e, hər tipinə nəzər alıb da burada müəllim müxtəlif üsullardan istifadə edibdir. Onun üçün adətidir. Müəllim diferensiasiyanı təmin etmək üçün şagird xüsusiyyətlərini nəzərə alır. Hə, baxın bu olar. Diferensiasiyanı təmin etmək üçün, yəni müxtəlifliyi nəzərə alıb da müxtəlif üsullardan istifadə edibdir. Hə. Cavab elə B olacaq müəllimlər burada. Situasiya müəllim mərkəzi yanaşmanın nümunəsidir. Müəllim mərkəzindən aidiyyəti yoxdur çünki differensiasiya var burada. Verilmiş nümunəyə əsasən deyə bilərik ki, şagirddə özünə qapanma var, əlaqəsi yoxdur. Müəllim müxtəlif üsullardan istifadə edibsə, differensiasiyadır. Müəllim öz təfəkkürünə uyğun dərs təşkil edir, yanlışdır. Doğru olan B oldu. 54. Klasteri tamamlayın. Carl Jung görə nədir? İnsanların onlara əhatə edən aləmə münasibəti müxtəlif olur ki, bu da ona təsir edən amillərlə bağlıdır. İnsan müəyyən şəxsiyyət növünün əlamətləri ilə dünyaya gəlir. Karl Jung fikirləri görə növbəti fikir klassel dağıdıb biz tapmalıyıq. Şəxsiyyətin tiplərini müəyyənləşdirmək üçün əsas diqqət insanın öyrənmə tərzlərinə yönəlir. Xeyr, öyrənmə tərzinə bağlı demir. Öyrənmə bir neçə şərtin nəticəsi olaraq örtüyə çıxır. Şərtin nəticəsi belə bir anlayış yoxdur. Müəllim təlim zamanı fəaliyyətinin şagirdlərə hansı şəxsiyyət tipinin inkişafına yönəltməlidir. Şagirdlərdə hansı şəxsiyyət tipinin? Yox. Karl Jung bunu da demir. Sonra, bəzi şagirdlər müəllimin jest və mimikasından stimul alır. Aha, bu qalsın. İnsanlarda şəxsiyyət tiplərindən yalnız birinə rast gəlmək mümkündür. Bu ümumiyyətlə yanlışdır. Baxın, Ümumiyyətlə, müəllimlər, diqqətlə fikri versək, deyir ki, bəzi şagirdlər müəllimin jest və mimikalarından stimul alır. Bu Carl Jungda var və Carl Jung bunu əsasən ekstravertlər üçün vurğulayır. Çünki biz bilirik, ekstravertlər xarici stimullara çox önəm verir, xarici təsirlərə. Ona görə deyir ki, bəzi şagirdlər, yəni o ekstravertlər jest və mimikalardan stimul alır. Onun üçün cavab D variantı. Carl Jungun fikri budur. Digər də onun uyğunsuz fikirlə idi. Kəskin növbətinə. Vəylənlərdən hansı ekstravert şəxsiyyət tipinə aid ola bilər? Ekstravertə aid edilə bilər, deyir. Şahid fikir yürdürkən şəxsi müşahidələrinə əsaslanır. Şəxsi müşahidələrinə, deyir. Yox, bu introvertdi şəxsi dediyi üçün. Müzakirə uzun müddət davam etdikdə narahatlıq keçirir. Narahatlıq keçirən introvertdir. Ətrafdakılarla kommunikasiyaya təşəbbüs edirlər. Hə, yəni ünsiyyətə təşəbbüs edənlər hansılardır? Eksovertlər də bilir, 51 cild. Təklik onların fəaliyyətini stimullaşdırır bu introvert. Bəziləri tərəfindən utancaq kimi qiymətləndirilə bilərlər. Bu o, introvertə yəqin ki, uyğun gətirərlər. Ümumiyyətlə bu utancaq məsələsi çox maraqlıdır. Introvertə e bayaq ki sualda baxdıq, aid eləməmişdilər. Burda aid eləyirlər. Elə başa düşdüm. 55-də C. Yəqin ki o sualda belə deyim də qoyuluşunda problemlər var. Çünki bu utancaq məsələsi əslində utancaq ə, özünə qapanan olurlar introvertlərdə. Sadəcə dediyim kimi ə, yəqin belə prizmadan yanaşıb olar ki, introvertlərdə özünə qapanma olmamalıdır, utanmaq olmamalıdır. Bu məhz da bayaqlar ki, bir sual var idi ha, sizlərə vurğuladım. O sualda da məsələn, ə, tam cavab məyən olunmur. Biz sadəcə səfrləri çıxaraq düzgün cavabı tapırıq bəlli məsələ. Amma dediyim kimi, verilən ifadələrdə introverta uyğunluq vardı. Ona görə tam yanlış kimi götürmək olmur. Belə artıq nə demək olar? Uyğunluğu müəyyən edin. 56-cı sualda ekstravert şəxsiyyət tipi ekstrovertdir. Müəllimin qeyri-verbal ötürdüyü informasiyadan həvəslenir. Qeyri-verbal ötürdüyü informasiyadan həvəslenir deyir. Ekstroverta uyğun gəlmir. Görək elə uyğunluq təkcə ekstrovertdədir, yoxsa hə, yalnız bunda olar da yəqin ki. Baxaq. Müəllimin verdiyi Müəllimin qeyriverbal türdə informasiyadan həvəslənir. Yox, bu uyğun gələ bilər. Qeyriverbal türdə informasiyadan biri götürə bilər müəllimlər. Fikrim qaldığı sualda sinifdə sinif otağındakı avadanlıqlar onun dərsə marağına təsirsizdir. Bu çıxdı. Ekstravertə biri uyğun götürdü. Gələcəyə görə sonra nə var? Dərsə cəlb olunmasında əsas amil subyektiv. Subyektin mülahizəyə introvertdədə lazım deyil. Komanda üzvlərinə qarşı antipatiyası olsa da məqsədə yönəlir. Komanda üzvlərinə qarşı antipatiya vardsa bu olacaq. Qərar verərkən müəllim və valideynlərin təsir altına düşür. Bəli, bu da olacaq. Ekstrovert oyuğunda cavab deyil. 57. Verilənlərdən hansılar introvert şəxsiyyət tipinə aid edilə bilər? Introvertə aid edilə bilər. Təcrübədə uğursuzluğa uğrasa da yenidən cəhd etmək üçün kiminsə həvəsləndirilməsinə ehtiyac duymur. Hə. Ehtiyac duymullarsa kiminsə həvəsləndirilməsinə. Bunlar ilə introvertlərdir, müəllimlər. Yəni A doğrudur, onu götürək. Fəndən marağı müəllimin münasibətindən əsasən formalaşır. Hə. Müəllim münasibəti deyilsə, xarici daxil ekstravert lazım deyil. Valideynlərin tövsiyəsini dinləyərək ixtisas seçməlidir. Ekstravertdir, valideynlərin tövsiyəsi, xarici daxili mütləqindən istifadə edərək icra etdiyişə cəlb olunur. Daxili mütləqdir, bəli, daxili bunlarda da introvertdədir. Qərar qəbul edərkən dərindən təhlil apardığından xeyli vaxt sərf etməli olur. Dərindən vaxt apardı. Dərindən təhlil etdiyindən xeyli vaxt Biz bir iki çox vaxt aparırsa, bu da olur introvertdə. A D E cavab olacaq 57 A variantı. 58. Verilənlərə əsasən sual işarəsinə uyğun gələn variantı müəyyənləşdirin sualın yerinə. Şəxsiyyət növünün hansının daha üstün olmasına əsasən, insanlarda hər kişi şəxsiyyət tipinin xüsusiyyətlərinə razı gəlməyə mümkündür. İnsanın ətrafdakı mühitə münasibəti və insanın onların təsirinə da buna əsasən iki şəxsiyyət tipinə ayırmaq olar. İnsanı iki şəxsət tipinə ayırmaq olar qısacası. İki şəxsiyyət tipi. İçində də bunu verib, bunu da deyən Karalyukdur 58. A. Yəni söz yığını əslində çoxdur, elə konkret bilirik ki, iki şəxsiyyət tipinə ayıran Karalyukdur. Siz bunu görsəz tapın. Karalyukdur e, bilinc. Sonra 59 uyğunluğun məyənnətini deyir. Uyğunluq deyir ekstrovert, introvert. İçin uyğun diyarı yəni tapmalıyıq. Müzakirələrdə iştirak şagidləri ruhlandırır. Müzakirədən ruhlanırsa bu ekstrovertdir. 1A. Daha sonra. Əlavə təsirləri nəzərə almadan qərar qəbuli. Təsiri nəzərə almırsa introvertdir. 2B. Müəllimin müsbət münasibəti fənninə dərsi maraqla dinləməsinə səbəb olur dərsi maraqla dinləməsin səbəbi varsa müəllimin münasibəti bu olacaq ekstravert kənardan xariciyən gələn münasibətdir. Cəti müzakirələrdən mənəvi cəhətdən tez yol olurlar. Tez yollanda introvertdir. 1 AC 2 Bdir. AC Bdir. Cavab olacaq A variantı. Neçənin sualdı bu? 59-a. 7. 60 Cədvələsə səs uyğunluq meyədin deyir. Uyğunluq deyir müəllimlər. Doğru alta doğru, yanlış alta yanlışı tapmalıyıq. Deməli, şagidlərin davranışında arzuolunan davranışlara istinad etməklə neqativ əlamətləri aradan qaldırmaq olar. Bəli, arzuolunana istinad edib neqativləri aradan qaldırmaq olar. Doğrudur bu, birinci doğrudur. Emosiyalara əsaslanan rəy verməklə şagidlərdə müsbət hisslər yaratmaq nəticədə də onların şəxsət inkişafına təmin etmək olar. Emosiyalara əsaslanan yox, yanlışdır bu. Ümumiyyətlə biz proses zamanı əsasən fəaliyyətə isnad edib rəy verməliyik, iki yanlışdır. Mənəvi əxlaqi mövzuda müzakirələr təşkil etməklə şagirdlərdə bir sıra müsbət davranışların formalaşmasına təmin etmə olar. Mənəvi əxlaqı deyirsə, bəli, məsələn, müsbət təsirlər olacaq da, elə deyil, üç doğrudur işimiz yoxdur. Vərdişlər hisslərimizə hökm edə bilməsə də davranışlarımıza təsir edir edir. Värlişlər hisslərimizə də hökm edir, davranışlarımıza da hökm edir. Ona görə 4 yanlışdır, 4-ü götürdük. Värliş bilir ki, hər bir məqamda təsir edir, hökm edir. 1 4. Doğru alta doğru 1, yanlış alta yanlış 4. Yanlış fikri seçin. 61-ci sual. Deməli, biologik konsepsiyaya görə şəxsiyyətin davranışı biologik təsir və inistiklərdən hansıdır? Doğrudur. Sosioloji konsepsiyaya görə insan biologik varlıq kimi doğulsa da onun xarakteri ətraf mühitin təsiri altında formalaşır. Ətraf mühitün təsiri deyirsə, bu da doğrudur, B doğrudur. Biassosial konsepsiyaya görə isə şəxsiyyət irsiyyətlə ötürülən və sosial amillərin təsiri altında formalaşır. Biassosial deyir müəllimlər. Bu da doğrudur. Burada bir problem yoxdur. Onlar deyir, irsiyyətlə ötürülən və sosial amillərin təsiri altında. Bioloji konsepsiyaya görə uşaq ağ vərəq kimi doğulur. Aha, ağ vərəq kimi doğulur deyən müəllimlər, sosiologidir, biologi deyil. Beloji də əsasən də yanlışlanıb D variantı olacaq 61-də. Ağ vərəq sosiologiyada olacaq. Sonra E-yə baxırıq. Sosioloji konsepsiyaya görə uşağın xarakteri ətraf mühitin təsiri altında formalaşır. Bu da doğrudur. Yanlışdır. 62 yanlış fikri seçin deyir. Yenə eyni tipli sualdır. İrsiyyət dedikdə valideyndən müəyyən keyfiyyət və xüsusiyyətlərin uşaqlara keçməsi kimi başa düşülür. Doğru ola bilər. Sosial mühit şəxsiyyətlə şəxsiyyətə bilavasitə təsir edir, doğrudur. Ailə mühiti təbii mühitə aiddir, əlbəttə. Tərbiyə uşaqlarda dəyərlərin formalaşdırılması kimi başa düşülür. Dəyərlərin, mənəvi keyfiyyətlərin formalaşması doğrudur. Karl Yunka görə insanın davranışını idarə etməklə onun istənilən sahəyə yönəlməsini təmin etmək olar. Davranışı idarə etməklə bağlı hər Karl Yunka nə demir idi? Davranışı idarə etmə onun istənilən sahəyə yönəlməsidir. Bu, ümumiyyətlə behaviorizm nəzəriyəsində var belə bir anlayış. Karl Jung heç bunun ətrafından keçməyib. 60-da yanlış olan Edir. 63. Doğru fikri seçin. İnsan müəyyən şəxsiyyət növünün əlamətləri ilə dünyaya gəlmir. 67-də doğru fikri seçin. İnsan müəyyən şəxsiyyət növünün əlamətləri ilə dünyaya belə bir ola bilər ki, axır ki bir şəxsiyyət əlaməti olmalıdır da, yanlışdır bu. İnsan irsən ötürülən xüsusiyyətlərlə yaşamağa davam edir. İrsən nə gəlibsə elə yirsən elə də davam edir. Yanlışdır bu bəlməsə. Müəllim Şahidin hansı şəxsiyyət növünə aid olduğunu seçə bilməz. Tamamilə yanlışdır. Buna elə ünsiyyətdə müzakirədə hər bir zaman seçim məyəttimə olur. Carl Jung psixososial konsepsiyanı təqzip edirdi. Xeyr, Carl Jung ə, öz fikri var idi. Şahsiyyətin tipləri, introvert, ekstravert bunu ilə əla sürüb, tərzib etmə ilə bağlınəsu yoxdur. Yəni yanlışdır bu. Qarşılıqlı öyrənmə heterogen qruplar şahsiyyət inkişafı üçün çox əhəmilidir. Qarşılıqlı öyrənmə, heterogen qruplar. Heterogen qruplar hansı qruplardır? Yəni müxtəlif öyrənmə tərzinə sahib uşaqların bir yerdə olduğu qrup. Və şahsiyyət inkişafı üçün çox əhəmilidir. Bunu doğru deyir. Qarşılıqlı öyrənmədə bu doğru fikirdir. 63e Sonra özünə öyrənmə mərhələsinə aiddir özünə öyrənmək. Körpəlik dövrünə təsadüf edir. Körpəlik isə a gedəcək. Yeniyetməlik dövrünə. Qeyrərasionaldır. Yetkin yaşlara rasionaldır. Qaydalar pozulduqda onların pis nəticə gözlədiyini bilir. Pis nəticə gözləməyin bilən də əyllərə uymaqdır, getdi. Erkən uşaqlıq illəri təsadüfidir. Erkən uşaqlıqdursa özünə yönəlmədir. Cavab 64-də E variantı olacaq. 65. Bu yaş dövründə fərd öz mantiqi ilə hərəkət edir. Öz mantiqi ilədirsə bu nə olacaq? Rasionallıq dövrü 65 E. Yeniyetməlik dövrünə yol gələn xarakter. Yeniyetməlik dövrü isə qeyri-rasionaldır. 66-dır. E. Şagirdlər qaydalara əməl etməyə çalışırlar, çünki onlar əslində pis nəticə gözləyəcəyini bilir. Pis nəticədən çəkinillərsə, qaydalarəmlədilərsə, öənlər də ayağa qalxmağı 67-ci. Şagilinin eqoist şəkildə çıxış etdiyi və sadəcə özünü məmnun etməyə çalışdıq xarakter. Eqoist sentrizm, özünü məmnun etmə ilkin əməli mərhələdir və özünə yönəlmə dövrüdür. 68B. 69. Yalnızca fiziki ehtiyacların öd ödənildiyi xarakterdir. Yalnızca fiziki ehtiyacların ödənildiyi bu dəyərlərin olmadığı dövrdür. Biri xarakterin formalaşma mərhələsi deyil. Formalaşma mərhələsi deyil. Əxlaqi dəyərlər var, özünə yönəlmə var, ənlə layığlaşma var, rasionall var, qeyr-rasional var. Amma münasibətlərin idarə edilməsi dövrü deyilən bir dövr yoxdur. Ümumiyyətlə münasibətlərin idarə edilməsi hardadır? Daniel Golemanın emosional intellekt nəzəriyəsində. Yəni D tam yanlış fikirdir. Belə müəllimə, suallarımızın izahı yekunlaşdı. Əgər izahın sizlər üçün hər hansı bir faydası toxunduysa, kanala abunə olub videonu da bəyənməyi unutmayın. Sağ olun, növbəti izahlarda görüşəndə.